Respublikanın əməkdar artisti, tanınmış aktyor və aparıcı Elnur Kərimova çox ağır itki yüz verib. Qafqaz İnfonun məlumatına əsasən, aktyorun anası Solmaz xanım bugün səhər saatlarında dünyasını dəyişib. Bu barədə Elnur Kərimovun həmkarları sosial şəbəkədə paylaşım edərək ona başsağlığı veriblər. Aktyor özü isə sosial şəbəkədə anasının fotosunu paylaşaraq anamın hədiyyəsi ömürlük oldu şərhini yazıb. Qeyd edək ki, bugün eyni zamanda aktyorun doğum günüdür. Onun 39 yaşı tamam olur. Biz də kanalımız adından Elnur Kərimovun anasına Allahdan rəhmət diləyir, özünə isə səbr arzuluyuruq.